Salam hörmətli tamaşaçılar, bugünkü verilişimiz isti xəbər yox, çöl xəbəri idi. Bu günlərin bizə məlumatımız olmuş ki, Amerika İrana müharibə təklif vermişdi. Güya ayın 25-də müharibəyə başlayacaqdılar. İrana məlumat verilmişdi ki, müharibə eləyəcəyin. İran da demişdi ki, hazırıq. Sonra 25-nə ayın gələndən sonra İran demişdi ki, yox biz hazır deyil. Amerika da demişdi ki, mənlə məzələnəcək. Elçi müəllim bildirir ki, bu günlərim Ağcabədi rayonunun Bülbül kəndindən yenə bizə sifariş var ki, burada nəysə var. Elçi müəllim sizə bağlanıq. Eşitdim Əlişət müəllim. Alo, Əlişət müəllim. Dalğa çıxmır gördüyünüz kimi, yenə problemimiz var. Bu gün həm Ağcabədi rayonu Bülbül kəndindəyik. Gördüyünüz kimi, hörmətli tamaşaçılar, Ağcabədi rayonu Bülbül kəndində su ilə əlaqədar nəsə problemimiz var. Keçən səfər səhv eləmirəmsə Kərim dayı ilə söhbət eləmişdik. İndi Kərim dayını tapırıq ki, belə Kərim dayı bizə məlumat verərdiniz su ilə əlaqədar? Allah köməyiniz olsun, bala, Allah köməyiniz olsun. Yaxşı, su gətirməmisiniz ki, bala? İçməyə. Bala, bax, qırılır toba, bax, qırılır ki, bax. Ha, belə ağzımı girməyəsə biraz zərər tutdu, ona. Bax, qırılır ki, bax, səhərdən bax, onda xeyli bundan qabaq su bizi canımıza yığmışdı. İndi birdən bir qurtum su tapırıq ki, içək, bax, ölürük, qırılırıq toba, bax, bunu bilmirik kimə deyək dərdimizi. Bax, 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 səhərdən uşaq göndərmişik, geç, göldən zaten, kollektordan, su tap. Kollektordan su qanır, valla toba, heç qurbağanı da qanamadı. Qurbağa da içir, o da canlıdır, biz də canlı. O da canlıdır, biz də canlı, indi su tapır. Deyədən uşaq göndərmişik, uşaq geç, su gətir, uşaq, bax, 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 damca gəl, sən şöyle bak, damca gəl. Bax, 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 bu nədir, bax, bunu, bax, gedir belə. Buradan su gətir, bax, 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 belə qurt. Buradan da tıp, acı gəl. Valla doymaq olmur, bax, toba qırılır, bilmirik kimə deyək, nə eləyək dərdimizi ki, buna şərik olaq. Bu suyu hardan gəlir, nə? İndi ələz qalsın köçə dənizin ortasına, toba. Ya da oradan bir şilankalaq, oradan bir soğuraq. Görək nə qarı, bax, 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 ancaq quyu qazıraq, bax, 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 quyu qazıraq ki, görək quyudan çıxırmı? Toba quyudan çıxmır, deyək, bax, gün də dör təpəmizə öldük, bax, nə tər eləyək, nə, bax, heç tərdə su yox, bax, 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 hər tərəf qurudur, hər tərəf, nə qarı, nə tər eləyək, dərdimizi kimə deyək, bax, bax, deyirəm, qamışlıqlar dolurdu, indi yox, bax, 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 gəl, bax, bax, belə qamışı güclə aralayırıq, bax, qurt, yox, nəli şeytanı var, bax, dam decə, sən söylə, bax, dam decə, bax, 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 gedirik, toba bax, bunu görürəm, indi dam decə, bax, toba qırılır, bax, yaxşı gəlmişsiniz deyə, bax, dərdimizi ancaq sizə deyirik, bax, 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 bu formada gəldik, bax, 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 belli, bax, belə eləyir, bax, bax, görürsən, hamısı, bax, bax, ağac, mağac, qurt, murt, bax, onu da hamısı tökülür yerə, onu da hamısı tökülür yerə. İndi bax, dərdimizi kimə deyək, nə qarıq, bax, hara yazaq, hara nə qarıq, bax, hara nə qoyaq, bax, bilmirik, bala, oradan xahiş edirik, sizə bir adamı deyin, gəlsin bizi aparsın, dənizin ortasına tulasın, bəlkə orada doğaq. İnanmıram ki, o, belə ağzıma girməyəsə biraz ancaq, İnanmıram bu dənizin suyu da bizə çatdırır, valla sağ olun ki, gəlsəmişsiniz, su gətsəniz laf yaxşı olardı, su gətsəniz laf yaxşı olardı, sağ olun. Çox sağ olun Kərim dayı, indi vallah ona yenə bir əlaşqıracağım, təsir edəcəm, canımızı bura yığmışsınız toba. Nə qarəsə, yəqin ki, birazdan sonra yenə çağırırsınız, ki, indi su bizi canımızı boğazına yığıb. Çox sağ olun, buna bir əlaş yenə qıracağım. Biz bu gün həm Ağcabədi rayonu Bülbül kəndinə bağlandıq, Ələsədə, sizə bağlandıq. Çox sağ olun Elçi müəllim. Rejissorumuz deyir ki, başqa xəbərlərimiz də var, intihası mühüm xəbərlərə, işlərə görə biz o xəbərləri deyə bilməyəcəyik, çünki vaxtımızın çoxunu Kərim kişi aldı. Çox sağ olun.